izleyiciler size tanış olun. Mən indi Kanada'ya da qayadan da bütün sizin kinolarınızı hamısını... Əməkdar artist Dilara Əliyeva görkəmli şair Abdullah Şaiqin nəticəsi ilə görüşüb. Onlar Füzuli Beynəlxalq Hava Limanında bir araya gəliblər. Görüşdən foto paylaşan aktrisa paylaşımına Abdullah Şaiqin nəticəsi sevimli anarla Füzuli'də görüşdü sözlərini yazıb. Xoş oldu sizdən tanış olmaq. Doğrudan. Mən də şad oldum. Abdullah Şaiqin nəticəsi. Xalq artisti Miri Yusifin sosial media hesabındakı paylaşımı maraq oyadıb. Sənətçi Paris 2024 yay olimpiya oyunlarında mükafat qazanan Türkiyəli atıcı Yusuf Dikeç'in məşhur olan pozunu təkrarlayıb. O, bir əlində su tapançası tutaraq digərini cibinə qoyub. Qeyd edək ki, Yusuf Dikeç atıcılıq yarışlarında Türkiyəyə gümüş medal qazandırıb. Atış zamanı qulaqlıqdan və xüsusi eynəkdən istifadə etməyən 51 yaşlı idmançının əlinin cibində olması maraqla qarşılanıb. Onun bu pozu gündəm olub.